Gənc Vəkillər Təşkilatı Marneoli Bələdiyyəsində Milli Azlıqların Forumunu təşkil elədi. Forumda Gürcüstan Ədliyyə Naziri Teatul Kiyani, Avropa və Avroatlantik Strukturlara İnteqrasiya Nazirinin müavini Arçil Qaraulaşvili, NATO və Avropa İttifaqı haqda İnformasiya Mərkəzinin direktoru Eleni Qotsadzi, Barışıq və Vətəndaş Bərabərliyi Nazirliyi, Xarici İşlər Nazirliyi, Təhsil Nazirliyinin və Xalq Müdafiəçisi Aparatının nümayəndələri yer alırdılar. Görüş Şərq tərəfdaşlığı proqramının ölkəmizə gətirdiyi faydalara, Gürcüstanın Avropa İttifaqına inteqrasiyasına həsr olunmuşdu. Gürcüstanla sosiallaşma müqaviləsinin əsas aspektlərini bu müqavilə əsasında ölkədə yaşayan milli azlıqların hüquqlarının qorunmasını müzakirə elədilər. Marneoli'də keçirilən bu görüş Avropa yolunda dövlət və qeyri-hökumət təşkilatlarının birgə olduğunu göstərir. Biz Avropa dəyərlərinin ölkədə təbliği üzrə işləyirik. Avropa dəyərləri elə Gürcüstanın uzun əsrlər qoruduğu dəyərlərlə eynidir. Bu, milli azlıq və milli çoxluqlar arasında bərabərlik, hər kəsin qanun qarşısında bərabər hüquqa malik olması, qadın və kişi arasında bərabərlik, uşaq hüquqlarının qorunması, dini azlıqlar və dini çoxluqlar arasında bərabərlik məsələləridir. Vətəndaş sektoru və hökumət birlikdə proqres yaradıb, önə getməliyik. Biz Avropaya əliboş getməməliyik. Biz Avropaya daxil olmaq üçün tələb olunan şərtlərə əməl eləməliyik. Bu şərtlərə əməl eləmək hər birimizin borcudur. Biz özümüz mübarizə aparıb Avropa İttifaqına daxil olmağa hazır olmalıyıq. Forum keçirməkdə məqsədimiz yerli vətəndaşlara ölkənin Avroatlantik və Avropa seçimi haqda məlumat verməkdir. Bizim hazırladığımız məlumat bukletinin təqdimatı da oldu. Buklet iki dillidir. Oxucuya Şərq tərəfdaşlığı proqramı barədə ətraflı məlumat verir. Burada Avropa İttifaqına inteqrasiyadan da söhbət açıldı. Şərq tərəfdaşlığı proqramından danışdıq. Belə görüşlərə, məlumat yönlü tədbirlərə vətəndaş ehtiyac duyur. Bu inteqrasiya məsələsinə ümum ölkə qoşulub. Görüşü maraqlı və faydalı keçməsinə inanıram. Maraqlı görüş oldu. Belə forumlar tez-tez təşkil olunarsa yaxşı olar. Milli azlıqlar da ölkəmizin Avropa İttifaqına üzv olma prosesi haqda məlumat almalıdırlar.